Əlbəttə, qiymətdə artım olsa, bu bütün sürücülərə yəqin ki, öz fərqini göstərəcək. Amma işte, premium sürücü, benzinə ölkədə tələbat o qədər də deyil. Artıq yəni hamı ekonom klasdan istifadə edir. İnşallah bu bizlə qaldırmazlar. Qaldırsa yəqin ki, təsir olacaq bizlər içində. Dam adama gör olur da. O qalxsa bu səri qalxacaq. Hər bir şey nəqliyyatla olur da. Sonra nə olacaq? Zor da heç sənə, hər şeyin qiyməti qalxacaq. Bilmərəm, mən ondan işlətmirəm. Yəni, heç nə deyə bilmərəm. Heç nə. Həmişə nə olub, indi də olacaq. Heç bir reaksiya yoxdur. Bizim millət sakitcə, başını sallayıb. İşini görür. Yəni, heç nə yoxdur. Hər zıpıltıya dözmüşük, buna da dözərik də. Arınağara bilərik, kimik ki biz. Allah bundan da artıq eləsin, bundan da bahalansın. Dövlətimiz varlı olacaq da, büdcəmiz çoxalar, daha yaxşı. Pensiyamız artar onun yerinə. Necə olmalıdır ki, xanım? Əhədimiz kəsildi də, vəssalam da. Necə olmalıdır? Ne deyim bunlar artıq? Xeyrimizə döyür də yəqin ki. Və ya 85-55-də işləyirəm, qəpik quruş verir. Vəssalam da. Zəifləyir də, kasıb təbəqə zəifləyir. Necə olmalıdır ki? Həmçə da.